Nermin xanım, dəyişikliklərdən birini söhbət peşə məktəblərindən peşə məktəblərindən gedir. Birini həmkarım Rəhman qeyd elədi, bir digəri isə yekun qiymətləndirmə ilə bağlıdır, yəni dəyişikliyin digəri. Tam olaraq tamaşaçılarımız da başa düşsün, izah verək, yenilik nədən ibarətdir və hansı yeniliklər tətbiq olunacaq? İlk öncə, yəqin ki, bildiyiniz kimi, 2021-2022-ci ildən, yəni tədris ilindən etibarən peşə təhsili pilləsində bir ilki imza atılmışdı. Yüksək texniki peşə təhsili səviyyəsinin tədrisinə start verilmişdi. Bu səviyyə subbakalavr dərəcəsi hesab olunur və milli kvalifikasiyalar çərçivəsində 5-ci səviyyədə qərarlaşmışdır. Bununla əlaqədar olaraq tədris kredit qaydalarına əsasən təşkil olunur. Belə ki, artıq peşə təhsilində 100 ballıq sistemə ilk dəfə keçirilibdir. Və sizin də qeyd etdiyiniz kimi qiymətləndirmədə, hazırda qiymətləndirmə həm cari və eyni zamanda aralıq qiymətləndirmə olaraq aparılır. İmtihana qədər ki, bal, yəni 50 balı cari qiymətləndirmədən toplayır. Aralıq qiymətləndirmədən də növbəti imtihan balını, yəni 50 balı toplayır, ümumi 100 bal ilə hesablanır. Deməli, yekun qiymətləndirmədə deməli, məsələ nədir? Peşə təhsilində, yəni yüksək texniki peşə təhsilində tələbənin ümumi orta müvəffəqiyyət göstəricisi hesablanır. Bu, onun həm cari, həm aralıq attestasiyalarından əldə etdiyi nəticələrə əsasən formalaşır. Və ümumi orta müvəffəqiyyət göstəricisi sonda tələbənin belə deyək, diploma əlavəsində də qeyd edilir. Yəni 100 ballıq sistemdən əsas götürülür. Burada yəni onun imtahandan əldə etdiyi qiymətlər, ümumiyyətlə tədris planlarının deyək ki, bütün şərtlərini həyata keçirirsə, yəni reallaşdırırsa tələbə və imtahanlardan qiymətləndirmədən müvəffəqiyyət qiyməti alırsa, bu, o zaman onun deməli, ümumi orta müvəffəqiyyət göstəricisinə təsir edir və bununla da artıq yekun qiymətləndirmədən keçmiş hesab olunur. Nərmin xanım, bir suala da cavab verək. Bu dəyişikliklərin indi tətbiq edilməsinin səbəbləri nədir və bu peşə təhsilinə necə təsir göstərəcək? Yəni, nəyi hədəf götürüb biz bu qaydaları tətbiq eləmişik? Bu qaydaların ümumiyyətlə tətbiqi bizdə əsas yüksək texniki peşə təhsilinin belə deyək də start verilməsi ilə başladı. Bayaq da qeyd etdiyim kimi yüksək texniki peşə təhsili subbakalavr dərəcəsi hesab olunur və bildiyiniz kimi hazırda orta ixtisas dərəcələrində kredit sistemi tətbiq olunur, eyni zamanda bakalavriyat səviyyəsində də və bu birbaşa belə deyək peşə təhsilindən bakalavr səviyyəsinə keçidi təmin etmək imkanı yaradır. Deyək ki, tələbə yüksək texniki peşə təhsili üzrə təhsil alır, subbakalavr dərəcəsi əldə edir və onun artıq kreditləri bakalavr səviyyəsində də müəyyən modul və yaxud da fənlər üzrə tanına bilər. Yəni, burada tələbənin mobilliyi təmin olunur, belə deyək. Və bu səbəbdən də artıq müəyyən dəyişikliklər baş verir və müəyyən hüquqi normativ bazalar hazırlanır. Thank you.